Qida Təhlükəsizliyi Agentliyi əməkdaşlarının Tərtər rayonu Xoruzlu kəndində istehsal tələblərinə cavab verməyən sexə aşkarlayıblar. Sexə baxış keçirilən zamanı istehsal prosesinə əməl olunmadığı məlum olub. İstehsal müəssisəsində əsas xam mal kimi istifadə olunan günəbaxan tumlarının qida təhlükəsizliyi sahəsində mövcud normativ vaqların tələblərinə əməl edilməmək şərti ilə gördüyünüz kimi də birbaşa olaraq divara bitişik halda saxlanılması burada öz əksini tapmışdır. Həmçinin bir neçə nümunələr də misal göstərmək olar ki, burada adət üzrə hazırlanan məhsullar da vardı ki, həmin hazırlanan məhsulların birbaşa olaraq qida ilə təmasda olmasına icazə verən və yaxud da hər hansı bir müşahidə edici sənədləri olmayan qablaşma materiallarında saxlanıldığı, müəssisədə istehsal edilən həmin məhsulların Azərbaycan Respublikası qida təhlükəsizliyi haqqında qanun tələblərinə uyğun olaraq üzərində heç bir etiketlənmə və markalanma, həmçinin istehlakçı üçün vacib olan materiallar, məlumatlar, yəni belə misal göstərmək olar, məsələn, istehlakçı üçün istifadə və son istifadə tarixləri, həmçinin onların saxlanma qaydası, həmçinin digər məlumatların da olmadığı etiketlərin yerləşdirilmədiyi öz əksini tapmışdır. Aparılan reyd zamanı vətəndaşa bir sıra irad və nöqsanlar bildirilib. Öz həyətimdə belə bir obyekt kimi düzəltdiyim özünə məşğulluqla bağlı yağ çəkmək, Semişqayının ləpəsindən yağ çəkmək qərarına gəldim və onu da qida agentliyinin işçiləri tərəfindən gəldilər, bəyənmədilər, dedilər, bəzi nöqsanlar aşkar elədilər. İndi mən də onların nöqsanları ilə razıyam. Dedilər ki, nöqsanlarınızı aradan qaldırın. Mən də söz verirəm, çalışacağım ki, az müddətdə həmin nöqsanları aradan qaldırım. Qida təhlükəsizliyi əməkdaşları bildiriblər ki, müəssisədə aparılan emal prosesi primitiv üsullarla həyata keçirilib. Aparılan baxış zamanı aşkarlanan çatışmamazlıqlar, xammalın müəssisəyə daxil olduğu andan istehsal prosesin tam başa çatdığı ana qədər aparılan prosesin ardıcıllığının pozulması qeydə alınıb. Məhsulların hər hansı bir emal prosesinə daxil olunmadan əvvəl yuyulma və təmizlənmə işi aparılmadan birbaşa olaraq daxil olduğu, bununla yanaşı həmin məhsulların qablaşma materiallarını, yəni yağın alındıqdan sonra saxlandığı xüsusi qablaşma materialları var ki, həmin materialların qida ilə təmasda olmasını təsdiq edən müvafiq müşahidə edici sənədlərin olmadığı tərəfimizdən müəyyən edildi. Həmçinin günəbaxan tumlarından alınan yağların adət üzrə həmin o yağın alınması istifadə olunan avadanlıqların müvafiq təmizlənmə və müntəzəm olaraq dezinfeksiya işlərinin aparılmadığı tərəfimizdən müşahidə edildi. Bununla yanaşı müəssisənin özündə texnoloji ardıcıllıq prinsipinə əməl olunmadığı tərəfimizdən müşahidə edildi. Qida Təhlükəsizliyi Agentliyi vətəndaşlara müraciət edərək bildirib ki, gündəlik həyatımızda istifadə etdiyimiz qidaların istehsal və emal zamanı rast gəlinən hər hansı bir qayda pozuntusu ilə bağlı Qida Təhlükəsizliyi Agentliyinin 1003 qısa çağrı mərkəzinə müraciət etmələri xahiş olunur. Şamxal Cəlloğlu, Ziya Hikmətoğlu, Səs TV, Tərtər.